ləhər zaman olduğu kimi Real TV-nin efirində bizim Var el verlişində görüşürük. Bu həftə başlamamış enerjili xəbərlərim qol olacağı məlum idi. Çünki Azərbaycan prezidentinin 23 yanvar fərmanından sonra neftə aidiyyəti olan da neftlə heç bir bağlılığı olmayanda Azərbaycan Dövlət Neft şirkətindən danışırdı. Ancaq cəmiyyət rəngarəng olduğu kimi danışılanları da əslində spektral analiz etsəkdik hərəsi bir rəngdə görünərdi. Biz də bu gün elə o hadisələrdən danışacağıq. İndidən onu deyə bilərəm ki, Sokal rəngini dəyişəsi deyil, amma idarəçiliyi bundan sonra fərqlənəcək. Nədən? Çünki Azərbaycanın çıxdığı magistral yol və zamananın çağırışları bunu tələb edir. Dünən axşam saat 21:06-da Xəzər dənizində 60 kilometr dərinlikdə 4.5 bal gücündə zəlzələ baş verib. Xəzərdəki zəlzələdən dərhal sonra isə Bakının 20-ci sahə ərazisindəki yamacında torpaq sürüşməsi qeydə alınıb. Zəlzələ yerin təkindəki enerji toplanmasının göstəricisidir. Titrəyişlər onun enerjisinin azalması yönümündə təbiətin atdığı addımlardır. Fikir verirsinizsə, son zamanlar ölkəmizdə palçıq vulkanlarının da aktivləşməsi müşahidə olunur. Yəni yerin dərinliklərində olan enerji qaz şəklində onun üstünə çıxır və bəzən də yanar formaya keçir ki, bu da onun tərkibindəki metanın xüsusi şəklsindən asılı olur. Bu işlərlə geoloqlar aktiv məşğul olmalıdırlar. Bəlkə quruda da böyük olmasa da yeni qaz yatakları aşkarladıq. Qazdan söz düşmüşkən, bu həftə qazla bağlı xeyli hadisə baş verdi. Müsbəti də var, müsibəti də. Axı qaz təkcə istilik gətirən enerji daşıyıcısı deyil, ondan düzgün istifadə edilməsə fəsaddları ağır olur. Bir qayda olaraq payız-qış aylarında dəm qazından zəhərlənmələr və bəzi hallarda bunun ölümlə nəticələnən halları ilə xəbərlərdə rastlaşırıq. Bu həftəyə isə xırdalanda qazın partlanmasının fəsadları daha ağır oldu. Ona görə də hələ Sovet dövründən evlərin üstündə olan belə bir şuarı xatırlayıram. Qazla ehtiyatlı olun. Çünki bu elə bir məsələdir ki, hansısa dövlət orqanı vətəndaşın təhlükəsizliyi üçün qarant rolunda çıxış edə bilməz. Gərək qazdan istismar məsələsi hər bir fərdin həm də şəxsi davranış kodeksində yer ala. Bu həftə enerji bazarımızda bir dənə də maraq doğuracaq hadisə baş verib. Hökumət elan edib ki, kiçik su elektrik stansiyalarını özəlləşdirməyə hazırlayır. Ümumiyyətlə özəl enerji sahibkarlarına çevrilmək istəyənlər üçün Energetika Nazirliyimiz bir sıra qanun layihələri hazırlayıb ki, gələcəkdə bu sahədə istənilən məsələni qanun müstəvisində çözmək mümkün olsun. Hələlik isə xəbər axınına keçid edək. Görək başa vurduğumuz həftə ərzində neftimiz ətrafında daha hansı yadda qalan xəbərlər gündəmdə oldu. Buxta Yunanıstan parlamenti Yunanıstan-Bolqarıstan birləşdirici qaz kəmərinin tikintisinə icazə verən qanun layihəsini təsdiq edib. Saazişə qaz kəmərinin çəkilişi və layihə başa çatdıqdan sonra qazın nəqli üçün qarşılıqlı öhdəliklər eləcə də layihənin vergi statusu və mənfəətin bölüşdürülməsi ilə bağlı məsələlər də daxil edilib. Bildirilib ki, qaz kəmərinin uzunluğu 182 kilometr, illik buraxıcılıq gücü 3 milyard kubmetrdir. Kəmərin 151 kilometri Bolqaristandan 31 kilometr isə Yunanıstandan keçir. Qeyd etdik ki, layihənin 52% icra olunub və onun 2021-ci ilin sonuna qədər tamamlanması gözlənilir. Bu kəmərlə Azərbaycanın Şahdəniz 2 yatağından hasil ediləcək təbii qazı Bolqarıstana çatdırılacaq. Azərbaycan Türkiyəyə qaz ixracına görə ikinci pillədə qərarlaşmaqla mövqeyini qoruyur. Türkiyənin enerji bazarını tənzimləmə qurumunun məlumatında deyilir ki, 2020-ci ilin noyabr ayında Türkiyəyə 1 milyard 64,39 milyon kubmetr Azərbaycan qazı ixrac olunub və bu isə Türkiyəyə qaz ixracının ümumi həcminin 20,66%-ni təşkil edib. 2019-cu ilin noyabra ilə müqayisədə Azərbaycanın qaz ixracının artımı 23.4 faizə çatıb. Azərbaycan 2020-ci ilin noyabr ayında Türkiyəyə qaz ixracının həcminə görə Rusiyadan sonra ikinci yerdə qərarlaşıb. 2020-ci ilin 11 ayının yekunlarına görə isə Azərbaycan Türkiyəyə Şah dəniz yatağından hasil edilən qaz ixracını 10 milyard 445 milyon kubmetrə çatdırıb ki, bu da 2019-cu ilin müvafiq dövrünün göstəricisindən 20.6% çoxdur. Azərbaycanda bərpa olunan enerji sahəsində görülən işlər və perspektivlər haqqında İqtisadiyyat və Energetika Nazirliklərinin birgə yaydıqları məlumatda bildirilir ki, günəş və külək enerjisinin potensialının səmərəli istifadəsini təmin etmək üçün 2030-cu ilə qədər təqribən 1500 meqavat həcmində yeni gücün istifadəyə verilməsi nəzərdə tutulur. Bu vəzifənin məhz özəl investisiyalar hesabına reallaşdırılması planlaşdırılır. Artıq elektrik enerjisi istehsalında bərpa olunan enerji mənbələrindən istifadə haqqında qanun layihəsi hazırlanıb və aidiyyəti qurumlarla razılaşdırılaraq baxılmaq üçün təqdim edilib. Bayaq dediyim kimi həftənin gündəm xəbəri Socarla bağlı oldu. Ötən şənbə günü saat 15:50-də Azərbaycan prezidentinin saytında Azərbaycan Respublikası Dövlət Neft şirkətinin idarə edilməsinin təkmilləşdirilməsinə dair tədbirlər haqqında dövlət başçısının fərmanı dərc edildi və bundan 10 dəqiqə sonra prezidentin Səxərən yeni yaradılan müşahidə şurasına Azərbaycan Respublikası iqtisadiyyat naziri Mikayil Cabbarovun sədrlik təyin edilməsi haqqında sərəncamı işığı gördü. Eləcə də əhəmiyyətli söz söhbət də bundan sonra başladı. Görürsən, Səxərdə nə baş verəcək, nə olacaq və s. -air. Prezident fərmanında əslində hər şey göstərilib. Sadəcə o sürətlə oxumaq lazımdır ki, beyin alınan informasiyanı emal edə bilsin. Ancaq qısaca onu demək olar ki, 2021-ci ildə görəcəyimiz SOCAR daha əvvəlki neft şirkətinə bənzəməyəcək. Çünki şirkətin idarəçiliyinin də, strukturunun da dəyişilməsinə fərmanda toxunulub. Fərmanın giriş hissəsində dövlət başçısı SOCAR-ın indiyə kimi fəaliyyətinə qiymət verib. Hazırda Azərbaycan Respublikasının Dövlət Neft şirkəti, neft-qaz hasilatının nəqli və emalı ilə məşğul olan müəssisədən transmillli şirkətə çevrilərək iştirakçısı olduğu beynəlxalq layihələrdə Azərbaycan Respublikasını uğurla təmsil edir. Ölkənin iqtisadi potensialının güclənməsinə, sosial-iqtisadi tərəqqisinə eləcə də milli maraqlarımızın həyata keçirilməsinə mühüm töhfə verir, deyə fərmanda qeyd olunub. Vəziyyət Normaldırsa, elə isə sokarda dəyişikliklərə nə ehtiyac var deyə bilər diqqətli tamaşaçı. Yəni bunu bir növ sosial şəbəkələrdə hətta ona bənzətmişdilər ki, baş ağrısı verməyən maşını niyə dəyişəsən ki? Əgər əlavə qazancın yoxdursa, bax burada sizlərə bir balaca həm rəqəmlərlə, həm də anlamlı formada bu məsələnin nə dərəcədə doğru düzgün olmasını izah etməyə çalışacağam. Yenə müraciət edək fərmana. Görək orada çökərdə baş verilməsi zəruri olan dəyişikliklər necə təsvir edilib. Qlobal iqtisadiyyatda, o cümlədən xarici neft bazarlarında baş verən prosesləri və qeyri-müəyyənlikləri nəzərə alaraq Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin korporativ idarəetmə sisteminin və biznes modelinin təkmilləşdirilməsi yolu ilə onun beynəlxalq mühitdə rəqabətə davamlılığı Orta və uzunmüddətli perspektivdə maliyyə dayanıqlığı idarə etmənin, hətta belə sərmayələrin effektivliyinin və aktivlərin dəyərinin əhəmiyyətli dərəcədə artırılması əsas çağırışa çevrilmişdir. İndi sizlərə 2020-ci ildə dünyada neft bazarında baş verən təlatümlər zamanı, bir sıra aparıcı neft şirkətlərinin özlərinin idarəçiliyində tətbiq etdikləri dəyişikliklər zamanı hansı amilləri qabartdıqlarını ümumiləşdirilmiş şəkildə çatdırmaq istərdim. Hazırda neft və qaz şirkətləri çoxsaylı çağırışlara cavab vermək məsuliyyətində qalırlar. Alternativ enerji mənbələrinə keçid getdikcə daha dəyişgən olan neft qiymətləri, artan qlobal rəqabət, yeni texnologiyaların inkişafı və getdikcə daha da mürəkkəb tənzimləyici tələblər bütün bu amillər ən səmərəli müəssəsələr üçün də ətraf mühitün mü mürəkkəbliyini və risk səviyyəsini artırır. Yəni dəyişmək ona görə vacibdir ki, A. dəyişən dünyanın çağırışları ilə həm ahəng əldimləyə biləsən, B biznesdəki risk dərəcələrini minimallaşdırmaq imkanı əldə edəsən və ç getdikcə rəqabəti artan bazarda öz yerini qoruyub saxlamaq imkanı əldə edəsən. Sizə adi bir misal çəkəcəm. Yadınıza salın 21-ci əsrin əvvəlini. Mobil telefonlar bazarını şeksiz lider Nokia. Dünyada ilk smartfonlar yenə dünya lideri Nokia. 2007-ci il Tam yeni texnologiya formatda bazara təqdim edilən ilk iPhone və Nokia-nın suqutu. Ona görə də Azərbaycan prezidentinin növbəti iş gününü gözləmədən şənbə günü özü də günün ikinci yarısı imzaladığı sənədin mahiyyəti və əhəmiyyəti Azərbaycan iqtisadiyyatının gələcəyi üçün kifayət qədər vacib bir məsələdir. Aydındır ki, SOCAR sadəcə onun hasilatçı strukturu olan Az neftin qoş-qoşa yataqlardakı azalan nefti üzərində fokuslaşmayıb. Socar Azərbaycan dövlətinin neft və qaz strategiyasının lokomotividir və bəllidir ki, Azərbaycanın neft sahəsində gəlir xəzinəsi rolunda Azəri Şıraq Günəşli layihəsi, qaz sahəsində bu funksiyaya isə Şahdəniz layihəsidir. Diqqət yetirin bu qrafikə. Azərbaycan dövlətini fondunun Azəri Şıraq Günəşli və Şahdənizdən əldə etdiyi gəlirlərin təsnifatıdır. Son beşillikdə Neft fondunun Azəriçıraq Günəşli müqaviləsindən mənfəəəti 32 milyard 260,3 milyon dollar təşkil edib. Bundan əvvəlki beşillikdə, yəni 2011-2015-ci illərdə açığıdən fonda gələn gəlir isə 73 milyard 522,7 milyon dollar olmuşdur. Yəni yola saldığımız beşillikdə fondun açığı üzrə gəlirləri əvvəlki beşilliklə müqayisədə 2,28 dəfə azalıb. Ötən il bu layihədən əldə edilən gəlirlər isə 2019-cu illə müqayisədə 2,25 dəfə azalıb. Əgər orta perspektiv üçün beynəlxalq enerji mərkəzlərinin neftin orta qiyməti üçün 60 dollar qiymətini əsas kimi götürsək, növbəti 2021-2025-ci illərdə isə fondun aşağıdən qazancı 25 milyard dolları keçməyə bilər. Şahdəniz layihəsindən gəlirlər sonrakı illərdə artma doğru gedəcək. Ancaq nəzərə almaq lazımdır ki, onun hiss ediləcək səviyyəyə çatması cari onilliyin ikinci yarısına hesablanıb. Çünki hasilatın pay bölgüsü sazişinə görə ilkin olaraq layihəyə yatırılan vəsaitin ödənilməsi təmin edilir. Bunun üçün əldə edilən mənfəətin yarısı kapital qoyuluşunun qaytarılmasına sərf edilir digər yarısının yarıdan çoxu isə xarici şirkətlərin mənfəətinin ödənilməsinə. Yəni biz bu yolu vaxtilə Azəri Şıraq Günəşli layihəsində də keçmişik. Ona görə də əsaslı vəsaitlərin ödənilməsi müəyyən zaman aparır. Bu baxımdan Prezident İlham Əliyevin imzaladığı 23 yanvar tarixli fərmanın azalan neft gəlirləri fonunda inkişafın təmin edilməsi strategiyası adlandırmaq olar ki, Bu məqsədə çatmaq üçün isə struktur və menecment dəyişikliyi qaçılmazdır. Beləliklə, Socarın idarə edilməsində iki yeni qurum yaradılır: Socarın ümumi yığıncağı və müşahidə şurası. Elə burada bir əlavə edim. Müşahidə şurasının sədri Mikail Jabbarov Twitter hesabında Socarla bağlı münasibətlərə toxunaraq qeyd edib ki, dövlət neft şirkətinin müşahidə şurası Kurumun idarə heyəti ilə əməkdaşlıq müstəvisində fəaliyyət göstərəcək. Görürsünüzmü? Artıq icra edici orqan kimi idarə heyəti gündəmə gəlir. Müqayisə üçün deyim ki, BP şirkətində də belədir. İdarə heyətinin ona nəzarət edən orqan kimi direktorlar şurası. Bizim halda bu funksiyanı müşahidə şurası həyata keçirir və qərarverici orqan kimi ümumi yığıncaq. Socarın ümumi yığıncağının səlahiyyətlərinin həyata keçirilməsi Azərbaycan Respublikası prezidentinə həvalə edilir. Sokarı yenidən təşkil etmək və ləğv etmək səlahiyyəti də Azərbaycan Respublikası prezidentinə məxsusdur. Müşahede şurası sədri və altı üzvünü də dövlət başçısı təyin edir və vəzifədən azad edir. Sokarın ümumi yığıncağının idarəçiliyində həmçinin Azərbaycan İnvestisiya Holdingi də iştirak edir, amma bütün addımlarını Azərbaycan Respublikası prezidenti ilə razılaşdırmaq şərti ilə. Azərbaycan İnvestisiya Holdinginin icraçı direktoru Prezidentin sərəncamı ilə həm də Socarın müşahidə şurasının üzvü təyin olunub. Azərbaycan İnvestisiya Holdinginin Socarın idarəçiliyində rolu bu şəkildə müəyyənləşdirilib. Socarın nizamnaməsinin və strukturunun təsdiq edilməsi, nizamnamə kapitalının miqdarının müəyyən edilməsi, Socarın illik hesabatlarının, maliyyə hesabatlarının təsdiq edilməsi, mənfəətin və zərərin bölüşdürülməsi Sokarın dividend siyasətinin təsdiq edilməsi, Sokarın qiymətli kağızlarının buraxılması barədə qərar qəbul edilməsi. Sokarda müşahidə şurasına aşağıdakı səlahiyyətlər verilib: Sokarın uzunmüddətli inkişaf strategiyasını təsdiq etmək, Sokarın xərclər və gəlirlər simetrasını təsdiq etmək və onun icrasına nəzarəti həyata keçirmək. Vacib səlahiyyət budur. Mövcud normativ hüququ aktların tələbləri nəzərə alınmaqla, SOCAR-ın aktivlərinin idarə etməyə verilməsi və özəlləşdirilməsi ilə bağlı əqdlərin bağlanmasına razılıq vermək, həmçinin SOCAR-ın audit komitəsini və digər komitələrini yaratmaq, onların əsasnamələrini təsdiq etmək, rəhbərlərini və üzvlərini vəzifəyə təyin və vəzifədən azad etmək, Azərbaycan İnvestisiya Holdingi 6 ay müddətində SOCAR-ın idarə olunmasına dair korporativ idarəetmə standartlarını təsdiq etməlidir. Azərbaycan İnvestisiya Holdingi həmçinin beynəlxalq məsləhətçi şirkət cəlb etməklə SOCAR-ın mövcud müqavilə öhdəliklərinə riayət olunması şərti ilə onun hüquq, maliyyə, vergi və kommersiya sahələrində fəaliyyətinin nəticələrinin diaqnostika aparılmasını 6 ay müddətində həyata keçirməlidir və Azərbaycan İnvestisiya Holdingi diaqnostika başa çatdıqdan sonra onun nəticəsindən asılı olaraq SOCAR-ın yeni nizamnaməsinin və strukturunun layihəsini 2 ay müddətində hazırlayıb razılaşdırılmaq üçün Azərbaycan Respublikası prezidentinə təqdim etməlidir. Belə proqnoz vermək olar ki, neftçilər günlə yenilənmiş SOCAR fəaliyyətə başlayə bilər. Arzu edək ki, Azərbaycanın flaqman şirkəti öz mövqelərini bundan sonrakı 10 illikdə həm daxili, həm də xarici bazarlarda xeyli möhkəmləndirməyə müvəffəq olsun və arxasınca yeni-yeni yerli şirkətlərin bazara çıxmasına təkan versin və ən əsası özünün mənzil qərirgahının qaz formasının ölkə hüdudlarından çox-çox uzaqlarda tanınmasını təmin etsin. Avropaya 31 dekabr tarixində ilk qazımızı çıxarandan sonra 2021-ci ilin əvvəli Azərbaycan qazına müştəri gözlə ilə baxanların sayının artımı ilə müşahidə olunmağa başlayıb. Niyə isə bəllidir. Xəzər qazı real olaraq artıq Avropadakı istehlakçılardadır. Digər alıcılarda da qazımıza maraq artır. Elə bu mövzu dünən Xəzər siyasi mərkəzinin keçirdiyi Cənub Qaz dəhlizinin tikintisinin başa çatması və enerji bazarının gələcəyinə dair onlayn müzakirəyə səbəb olub. Müzakirələrdə çıxış edən SOCAR-ın sərmayələr və marketinq üzrə vitse-prezidenti İlşad Nəsirov bəyan edib ki, Azərbaycan Cənub Qaz dəhlizinin gücünün artması ilə Qərbi Balkan regionunda yeni qaz satışı bazarlarına çıxış əldə etməyi planlaşdırır. Onun sözlərinə görə, Cənub Qaz dəhlizinin növbəti genişləndirilmə mərhələsində Azərbaycan Qərbi Balkan regionunda əlavə bazarlarına çıxış əldə etməyə ümid edir. Bununla da Albaniya və Qərbi Balkan regionunun digər ölkələrinin vətəndaşları üçün qaz tədarüki imkanları alınacaq. Sökar rəsmisi təkid etdi ki, bununla kifayətlənməyib, həmçinin Cənub Qaz dəhlizinin genişləndirilməsi zamanı Avropaya qaz ixrac etmək niyyətində olan ölkələrin mavi yanacağının daşınması məsələsinə də toxunub. Şərqi Aralıq dənizindən İsrail qazı da daxil olmaqla əlavə qaz həcmlərinə ümid edirik və bunu səbirsizliklə gözləyirik, deyə vicerar prezident əlavə edib. Bu günlərdə isə Transadriyatik boru kəmərinin icraçı direktoru Luka Shipate 2021-ci ilin iyul ayında boru kəmərinin ötürülmə qabiliyyətinin mümkün 2 dəfə artırılması ilə bağlı bazar tədqiqatlarına başlanması haqqında açıqlama verib. Azərbaycan qazı üçün yeni müştərilərin əldə edilməsi yönümündə təqdir edir ki, bir hadisədir. Həqiqətən, Azərbaycan neft və qaz məsələsi üzrə beynəlxalq layihələrin icra edilməsi və burada çoxtərəfli əməkdaşlıq modellərinin təklif edilməsi və bunların reallaşdırılması üzrə diqqət mərkəzində olan bir ölkədir. Çünki tərəfdaşlarımız bizim indiyə qədər dediyimiz sözlərimiz, verdiyimiz vədlər və həyata keçirdiyimiz əməllərimiz arasında dəmir kimi bağlantını çox gözəl görür və qiymətləndirirlər. Biznesdə isə bu təqdirəlayiq bir keyfiyyətdir. Biz isə enerji biznesimizi şaxhaləndirmək yolunu tutmuşuq. Təxşənəf və qaz sahəsindən kənarda əlavə dəyər yaradacaq sahələrə sərmayə yatırılması ilə kifayətlənmirik. Qara və mavi rənglərə bölünmüş ənənəvi enerji daşıyıcılarının xüsusi çəkisini enerji balansında azaltmaqla yaşıl enerjinin get-gedə Azərbaycanı məxsus yeri olmasını 2030-cu ilə qədər bir hədəf seçmişik. Bu baxımdan Azərbaycan hökuməti bir sıra kiçik suelektrik stansiyalarını özəlləşdirməyi planlaşdırır. Azərbaycan İqtisadiyyat və Energetika Nazirliklərinin birgə yaydıqları məlumata əsasən bəzi kiçik Güclü elektrik stansiyalarının özəlləşdirilməsi ilə bağlı təkliflər artıq hazırlanıb. Hazırda Azərbaycan da 6 kiçik su elektrik stansiyası fəaliyyət göstərir. Eyni zamanda nazirliklər yeni qaz turbin elektrik stansiyasının tikintisi üçün investisiya şirkətləri ilə danışıqların da davam etdiyini və bir çox beynəlxalq şirkətlərin layihədə iştirakə marağını da ifadə ediblər. Belə olan məqamda isə Əldə olunan enerjidən səmərəli istifadə bir nömrəli vəzifə olmalıdır. Enerji səmərəliyi isə müəssisə və təşkilatlardan məişətə qədər sirayət etməlidir ki, ölkə onun bəhrəsini görsün. Burada isə mən sizlərlə sağollaşıram. Gələn həftə eyni məkanda, eyni zamanda sizlərlə görüşmək ümidi ilə